Test numunesi. Choose the correct variant. An boşluk. A lot of money yesterday. She boşluk. Address. It boşluk. 100 minutes. Bu cümlede yesterday zərfini görürük ve burada dərhal bilirik ki zaman keçmiş zamandır. Ona uygun olarak fiilin keçmiş zaman formalarını işletmeliyik. An dünən çoxlu pul xərclədi. O bir libas, bir don aldı. Don 100 manat dəyərində idi. Ki burada biz to spend feili keçmişdə spent, to buy feili keçmişdə bought və to cost feili keçmişdə cost olaraq işlənəcək. Qaydasız feillərin formalarını seçməliyik. A bəndi doğru cavabımızdır. An spent a lot of money yesterday. She bought a dress. It cost 100 minutes. B bəndi yanlışdır. Burada spent. C bəndi yanlışdır. Burada bought. D bəndi yanlışdır. Burada spent və costed. E bəndi yanlışdır. Burada spended, bought və costed şəklində keçmiş zaman formaları işlənmişdir. Doğru cavabımız A bəndidir.